Mənim adım Musa Felibrus Elbrusoğlu. Mən 1999-cu ildə Şərq Qazaxıstan Üskəmnogor şəhərində doğuldum. Valideynlərim 1995-ci ildə Ağdaş Azərbaycanda Ağdaş rayonundan Şərq Qazaxıstan Üskəmnogor şəhərinə köçdülər. Təhsil almaq üçün valideynlərim məni 11 nömrəli gimnaziya məktəbinə qoydular. Qiymətlərim çox yaxşı idi. Sonra imtahan verib mən özüm üçün Şərq Qazaxıstan Texnikalıq Universitetini seçdim. Bu universitetdə çox gözəl müəllimlər dərs verir. Bu məktəbin çox avadanlıqları var. Məktəb oxuyan vaxtları valideynlərim məni karate idman növünə qoydular. Karate idman növündə çox birinci, ikinci və üçüncü yeri alırdım. Mən 13 yaşımda Avropa və Asiya çempionu oldum. Universitet haqqında. Universitetdə 3 korpus var. Universitet çox böyükdür. Bu universitetdə 10.000 şagird oxuyur. Bu Şərqin bir nömrəli universitetidir. Mən çox şadam ki, mən bu universitetə qəbul oldum. Bütün uşaqlara, cavanlara, abituriyentlərə məsləhət verirəm ki, bu universitetə qəbul olun.